Səudiyyə Ərəbistanı hökumətə jurnalist Cəmal Qaşıqçının krallığın İstanbuldakı baş konsulluğunda öldüyünü təsdiqləyib. Məlumata görə oktyabrın 2-sində yoxa çıxan jurnalistin konsulluq əməkdaşları ilə baş verən münaqişə zamanı öldüyü açıqlanıb. Hadisə ilə bağlı 18 nəfər həbs edilib. Baş verən hadisədən sonra Səudiyyə kralı kəşfiyyat xidmətini yenidən quracağını açıqlayıb. Jurnalistin öldürüldüyü təsdiqlənsə də, onun meydinin harda olması ilə bağlı heç bir açıqlama verilməyib. Xatırladaq ki, Cəmal Qaşıqçı sənədləşmə işləri ilə əlaqədar konsulluğa gedib, lakin o, sağ girdiyi binadan bir daha çıxa bilməyib. Səudiyyədən gələn sifarişli qatillərin mişarla Qaşıqçını öldürüb hissələrə ayırdığını söyləyən mənbə baş verənləri məşhur rejissor Quentin Tarantino'nun filmlərinə bənzədib. Deyilənlərə görə Vəliyyət Şahzadə Bin Salman Ədliyyə Tibb Təşkilatının başçısı Əl Tübai də daxil olmaqla müxalif jurnalist Qaşıqçının edam edilməsi üçün İstanbula 15 adam göndərib. Qaşıqçı bir sənəd üçün konsulluğa gəlib və onun ağır işgəncə görüldüyü müəyyən olunub. Sorğu zamanı öncə onun barmağı, sonra isə başı kəsilib. Baş konsul Uteybi işgəncəni özü şəxsən izləyib. Əl-Cəzirə kanalı cinayətin detallarını açıqlayıb. İddiaya görə, Cəmal Qaşıqçı konsulluğun salonunda öldürülüb və cəsədi 7 dəqiqə ərzində 17 hissəyə parçalanıb. Səriyyə eksperti Salah Muhammed Əl-Tubayı isə qan donduran parçalama prosedurunu həyata keçirərkən musiqi dinləyib.